Malik yəni özü vətənə bağlı idi, çox yəni vətənpərvər oğlu idi. Onun üçün vətən, torpaq, sərhəd hər şey. Biz onu hərbiyə qoymaq istəmirdik. Onun ancaq sözü o idi ki, vətən sərhəddən başlayır. Yəni sərhəd qoşunu Milli Təhlükəsizlik Nazirliyinin APVM-yasını qurtarıb, sonra müxtəlif yerlərdə çalışıb. Özü müharibəyə getdiyi vaxtlarda döyüş üzrə rəhbəri idi. Təlimlər keçirdi. Təlimlər keçən zamanı özü səs yazıları var. Yəni səs atmışdı ki, mən itirmiş torpaqlarımızı yad əllərdə qoyub ölmək istəmirəm. Arzusuydu torpaqlarımızı azad görmək. Və Cəbrəlin demək Zəngana gedən yolda Sarazlı kəndində oktyabrın 13-də şəhid olub. Şəhidlik zirvəsini o zaman ucalıb. Bugünkü gündə, anım gündə mən düşünürəm ki, şəhidlərimizin ruhu şaddır. Çünki arzularında olduqları torpaqlar artıq azaddır. İstər səsgərlərimiz, istər zabitlərimiz, ali baş komandalarımız başda olmaqla bütün dünyaya Azərbaycan əsgərinin hansı gücdə malik olduğunu göstərdilər. Yəni bizim üçün həm ağrıdı, həm də qürur vericidir ki, balalarımızın qanı tökülən torpaqları artıq cənnətə dönsün, Gülüstana çevrilsin, sülh həmin amanlıq şəraitində onların övlətləri yaşasınlar ki, və şəhidlərimizin ruhu o zaman şad olsun.